إن في الجنة نهرا من لبن، إن في الجنة نهرا من لبن، لعلي وحسين وحسن، لعلي وحسين وحسن. حقيقة خانم فاطمة الزهراء سلام الله عليها bərəkətli bir xanımdır. Dünyaya gəlimi, ona qoyulan ad, Həzrəti Əli əleyhissalamdan ailə qurması, İmam Həsənin, İmam Hüseynin, xanım Zeynəbin anası olmaq, yəni bu qədər şərafətlər xanım Fatimə Zəhra salamlı əleyhə haqqında danışılır, söhbət olunur, 14 əsrə yaxındır. Bir insan ki, bir varlıq ki, onu Quran tərif edə, adına surə ayələr nazil ola. Bir insan, bir varlıq ki, Peyğəmbər Rəsulü Xudanın evində dünyaya göz aça. Bir insan, bir varlıq ki, Əli əleyhissalam kimi bir şəxsin həyat yoldaşı ola, ömür gün yoldaşı ola. Bir insan, bir ana ki, Hüseynin, Həsənin, xanım Zeynəbin anası ola. Bu mədis ana mədisidir. Həqiqətən, hədislər buyurulur ki, yaxşılıq eləmək istəyirsən, ged anana yaxşılıq elə. 3 dəfə bu hədis təkrar olunur, 4-cü dəfə ged atana. Cənnət anaların qədəmləri altında və ayaqları altındadır. Bugün biz o cənnət deyilən bir məkanın, bir varlığın nuruna, işığına cəm olmuşuq. Xanım Fatimə Zəhra salamlı əlihanın adı Fatimə qoyulmasının məqamları var, bir neçə. Mən belə deyərdim, gizli sirlər var o adın qoyulmasında. Bir bəllidir ki, Allah Rəsulu heç vaxt ad qoymada, məxsusən məsumların adların qoyulmasında, yəni həmişə bir xəbər gözləyərdi Cəbrail əleyhissalam vasitəsilə ki, Allah tərəfindən qoyulub bu ad. İkinci bir, ən çox məşhur olan, bəlkə sizlərin çox az eşitdiyiniz Fatimə adı öncədən həm Həzrəti Əli əleyhissalamın anasının adı Fatimə binti Əsəd idi. Bəzi tarix rəvayətlərdə yazıblar ki, Həzrəti Rəsulullahın zövcəsi Xədicə-i Kübranın da anasının adı Fatimə idi. Və bir məsələ də burada xanım Fatimə Zəhra salamlı əleyhanın həyatı ilə bağlı. Quranda bir yerdə ayələrdə keçir ki, Peyğəmbərin zövcələri möminlərin anasıdır. Peyğəmbər üçün buyurulur ki, Peyğəmbər möminlərin atasıdır. Amma xanım Fatimə Zəhra salamlı əleyha dünyaya gələndə, tarixdən yəqin oxumusunuz, Peyğəmbərin Fatimə Zəhraya kimi 3 qız övladı var idi. Xanım Fatimə Zəhra salamlı əleyha 4-cü qızdır. Və siz təsəvvür edin, burada əyləşənlər, bir özünüz də gözünüzün qabağına gətirin, bir insana bir qız övladı olması barədə xəbər verilir, ikinci qız olmaq barədə xəbər verilir, üçüncü xəbər verilir. Bir anlıq özünüzü belə bir təsəvvür edin bir məqamda. Məxsusən o dövrdə, hələ baxın, Allah Quran-ı Kərimdə bir ayə nazil edir ki, ərəblərə, o cahil ərəblərə qız övladları olmaları barədə xəbər verildikdə, onların üzlərinin rəngi dəyişib qapqara olardı. Başlarını aşağı salardılar. O ərəblər ki, qız övladlarını diri-diri bastırardılar. Belə bir zamanda 4-cü qız övladının olması barədə xəbər verildikdə, hamı fikirləşirdi ki, Peyğəmbərin belə deyib, bu xəbərə reaksiyası nə olar? Həzrət Rəsulullah sevincək, qoşaraq, iti addımlarla, sürətlə Xədicə salamullahın evinə gedir və orada o təzə dünyaya gələn uşağın adın Fatimə qoyur və orada buyurur ki, Ümmi Əbiha, ey atasının anası. Niyə deyib atasının anası? Baxın, çünki Həzrəti Rəsulullahın sallallahu əleyhi və səlləmin tərbiyə verəni ana əvəzi kim olmuşdu? Fatimə binti Əsəd. Bir Fatimə binti Əsəd ki, Həzrəti Rəsulullah özü onun dəfnində iştirak elədi və deyir ki, bu gün mənim anamla vidalaşma günümdür. Onun dəfn mərasimində iştirak edir. Bir Fatimə ki,
Fatimə binti Əsəddən gedir söhbət, Həzrət Əli Əleyhissalamın anasından. Həzrət Əli Əleyhissalamı Kəbə evində dünya gətirib. Baxın, Peyğəmbər həmən Həzrət Əli Əleyhissalamın anasına verdiyi dəyər, qiymət, hörmət onu bir yerdə tarix yazıb ki, Fatimənin adının qoyulmasının bir məntiqi də Fatimə binti Əsəd olub. Ümmü Əbiha, atasının anası. Çünki Fatimə binti Əsəd ona çox gözəl analıq eləmişdi. Və Həzrət Rəsulullah sallallahu əleyhi və səlləm həmən Fatimə-i Zəhra sallallahu əleyha ki, biz bugün onun məclisinə yığışmışıq, şəhadətinə yığışmışıq, ocağına yığışmışıq, işığına, nuruna yığışmışıq. Peyğəmbərdən sonra çox az bir zaman həyatda yaşadı və özünün də ömrü çox az oldu və az bir ömür içərisində böyük bir iz qoydu və tarixdə və Qur'an-ı Kerimin buyurduğu kimi inna atayna kal kavsar, kavsar kimi qaldı, kövsar kimi bir kavsar ki, mən deməzdim Peyğəmbər nəslinin, Peyğəmbərin ümmətinin artımı, onun davamı məhz Fatimə-i Zəhra sallallahu əleyhanın dünyaya gəlməsi ilə bağlıdır. Və Fatimə-i Zəhra sallallahu əleyha deyirlər ki, tarixdə yazılır ki, Peyğəmbərdən sonra çox az ömür sürdü və ömrünün o hissəsini Beytül Əhsan hüzünlü keçirdi, kədərli keçirdi, elə ağlayırdı. Və bilirsiniz ki, Peyğəmbərimizin sallallahu aleyhi ve sellemin son nəfəsində xanım Fatimə-i Zəhra sallallahu aleyhi onun yanında idi və artıq vidalaşma vaxtları idi. Peyğəmbərin son saatları, son dəqiqələri idi, həyatının Allah'a qovuşma vaxtları idi. Və xanım Fatimə-i Zəhra sallallahu aleyhi Peyğəmbərə yaxınlaşanda tarixdə yazıblar ki, onun xanım Fatimə-i Zəhra ilə bir söhbəti olur, qısa bir söhbət olur, ani bir söhbət olur. O ani söhbət çərçivəsində Peyğəmbərimiz xanım Fatimə-i Zəhra'ya dediyi söz müqabilində xanım əvvəl kədərlənir, ağlayır, sonra təbəssüm edir. Peyğəmbərimizdən sonra xanımdan soruşanda ki, bu kədərlənmə və təbəssümün səbəbi nə dedi? Kədərlənməyimin səbəbi bu idi ki, Allahın Rəsulu atam məndən artıq ayrılırdı, dedi, mən sizdən ayrılıram, mən Allahıma qovuşuram, amma təbəssümmə, sevincimə səbəb o idi ki, Allah Rəsulü buydu ki, əhl-i beytimdən mənə ən tez qovuşan sən olacaqsan.